əməktər aktyor Rəhman Rəhmanovun anadının olmasının 65 səhnə fəaliyyətinin 50 illiyi münasibəti ilə Dövlət Kukla Teatrında Nağıl kimi Şirin Ömür adlı yubiley gecəsi keçirilib. Aktyorun sənət dostları tərəf müqabilləri eləcə də müxtəlif teatrların təmsilçiləri onu təbrikə gəliblər. Təqdim olunan konsert tamaşa maraqla qarşılanıb. Sevilən sənətkar 1974-cü ildən indiyədək Azərbaycan Dövlət Kukla Teatrında fəaliyyət göstərir. Bu 50 yılda ben men ile gelir ki kısmen istediğime nail olmuşum. Kısmen. Çünkü birisi, bir adamın hüneri değil ki her bir şeye nail olsun ve bugün de eğer ben hardasa yüzden 5 faiz bu senette varamsa, sayılıramsa Mənim rollarım var. Az da olsa kinoda, xırda da olsa işlərim var. E, Teatrlarda, e, televiziyada e, mənim çəkildiyim verilişlər var. Mən özümü xoşbəxt sayıram.